balacaydı. 3 yaşlar tez olmuşdu ikizlərin. Dedi, uşaqlar büyüyəcək. Çox çətindir. Çətin olduğu kimi də qürurludur. Bizim başımızı ucu elədi İlqar. Biz çox çətinliklər çəkdik. 16 il ərzində çox çətinliklər çəkdik. Çox imkansızlıqlarla qarşı-qarşıya gəldik. Amma indi hər şey var, özü yoxdur. Mənim balam Xaçmaz rayonu Pirqolba kəndində anadan olmuş 1976-cı il oktyabrın 6-sında anadan olub. Ondan sonra 2 nömrəli məktəbdə təhsilini davam etdirib, 11-ci sinifi qurtarıb. Ondan da sonra 4 il, 3 il, 8 aya yaxın əskərlik çəkib. Oradan da gələndən sonra biraz dayanıb 94-cü ildən 6 aylıq Salyansi kazarmada kurs keçirib, gizirlik kursunu qurtarıb, işində olub. Baş gizir rütbəsini alıb, tank komandiridir. Uşaqlığı da dəqiq olub, anacanlı. Kövrək uşaq olub, əl qabiliyyəti olub balamın. Fəxilli bal olub. Məktəbi də orta oxuyub, ancaq ki, belə tankı açıb töksün, atası kimi incinirliyə maşını açıb töksün, bu cürə buna həvəs olub. Balamın əlindən gəlməyən iş olmayıb. Çox hünərpərvər, belə ailə canlı, anacanlı, belə vətənli sevən uşaq olub. Pis keçmə, uşaqlığı da yaxşı keçib. Şəhid Hüseynli Elqarın bacısıyam. O mənim böyük qardaşım idi. Atam yoxdur dünyada. Atamdan sonra o mənə böyük qardaş, həm də ata əvəz edirdi. Amma Allahın işi, talihin işi, mən hər yerdə bunu demişəm. Yenə də vurğulamaq istəyirəm ki, Elqara Allah adi ölüm yaraşdırmadı. O çox ölüm sınaqlarından çıxdı. Avariya oldu maşında, maşın halı yox idi da maşının. Bu insana heç nə olmamışdı. Əsəbdən, həyəcandan dimint işləmişdi, qanamışdı deyir, amma özü salamat çıxmışdı. Yəni maşın çox yararsız halda idi. Tok vurdu onu, cərəyan vurdu, heç nə olmadı. Qolu tutulmuşdu, o da açıldı sonradan. Ağır xəstəlikdə müalicə aldı, 2 ay hospitalda yatdı, sağaldı. Amma gəldi müharibə zamanı, vətən müharibəsiz zamanı ilk gün elə Allah səbirsizlənirdi yəqin onu şəhid kimi aparmaq üçün şəhid kimi getdi. Allah bütün şəhidlərimizin, İlqarın, məqamların ocağı eləsin. Yəni, hər yerdə bunu deyirəm. Onlar müasir zəmanədə biz ancaq yəni, negativ hallar, negativ nümunələr görürük də. Yəni, həm kişi cinsi tərəfdən, həm xanımlar tərəfdən, lakin bu vətən müharibəsində, ümumiyyətlə bütün digər birinci müharibədə də şəhidlərimiz ancaq bizə qəhrəmanlıq nümunəsi, qəhrəmanlıq dərsi verdilər. Bütün Azərbaycana və tək bütün Azərbaycana yox, bütün dünyaya. Ki, hani, bütün dünya onsuz da bilir ki, onlar qəhrəmandılar. Müasir dövrümüzün və bütün dövrlərin qəhrəmanlarıdırlar bizim şəhidlərimiz. Yenə məqamları uca olsun. Hazırlıq kursunda gedirdi, 2 nömrəli məktəbə gəldi. Mən də evdə idim, qonaqlar da çox idi. Bir də gördüm, asma sumkalar da tulladı üstümə. Dedim, ay İlqar, bu nədir, bu nədir? Ay mama, deyir, mən daha yoruldum. Biraz hazırlığa sən gedə, yorulmuşam, biraz sən ged məktəbə. İndi ona özünün ikiz evladı Hüseyin deyir, təkrarlayır. Sıra gündə Hicran müəllimə gəldi, məktəb direktoru. Bunlara görüşdü ilə dedi, Hüseyin, məndə nə xaişi var? Bu da dedi ki, mən yuxudan doymuram. Mən xaiş ilə, mən günorta məktəbinə ilə, günorta gəlin məktəbə de, yuxudan doymuram. Bələ, bununla belə uşaqlıqdan gələn, indi üzünü iki zeyladı da bu sözləri deyir. Çox hünərpərvər uşaq olub, qonşuluqda, əl qabiliyyəti yaxşı, çox gözəl evlad olub mənim üçün. Çox gözəl xarakteri olub.
balamın. Çox xarakteri, çox. Hiç güləriz. Birinin də belə, nə bilim, dostlarına, dost, yoldaşına, anaya, torpağa bağlı uşaq olub. Hiç belə, həmişə güləriz olub. Birinin də belə, hamısı da deyil, İlqardan olmaz. İlqar yaxşıdır. Hiç incimemiş, evladım da deyil. Nə atası, nə ana, nə qardaşlar. Çox yaxşıdır. 16 il İlqarın ailə həyatı qurdu. 2004-cü ildən bəri İlqarla bu yolu bərabər getdik biz. İlqar Gəncədə işləyirdi. İlqarla neçə dəfə biz o yolu getmişik. Tək-tə getmişik, uşaqlarına da getmişik. Axırıncı dəfə də İlqarla o yolu bərabər getdik biz 26-sında. İlqarı Bakıya təlimə göndərmişdilər. 26-sı gəldi. Dedi ki, mən getməliyəm. Dedim, sən getməlisənsə, biz də səninlə getməliyik. Dedi ki, bəs mən deyiblər uşaqları gətirmə. Dedim, yox, biz də gələcək İlqar səninlə. Dedim, vaxtam azdır. Dedim, eyb yox. Necə varıq, elə gələrik. Elə getdik yolu. Yol boyu bu insan o qədər danışdı, o qədər güldü. Bilməzdim ki, bizim axırıncı yolumuz olardı o. Çox gülürdü. Bütün iş yoldaşlarına zəng elədi. Hamısını gülə-gülə danışdı. Vida edər kim danışdı hamısıyla. Getdik Gəncəyə çatdıq. Hazırladı, sumkasını götürdü, getdi. Getdi, bir də zəng elədi ki, saat 1-in yarısıydı. Zəng elədi, dedi ki, biz başlamışıq, dedi, hücuma keçmişik, irəlidəyik, bir neçə torpaqlarımızı almışıq. Mənə zəng çatmasa məndən narahat olmayın. Mən təzə alınan torpaqlardayım, orada tutmaya bilər telefon. Bir iki gün gözlə, görsən ki, məndən xəbər yoxdur, uşaqları alıb qayıdarsan, dedi rayona. Gözlədim İlqar, dedim ki, İlqar, mən sənsiz heç yerə getməyəcəm. Haradasansa yerini de dedim. Dedi ki, neyəcəksən, gələcəksən mənim dalımca. Dedim ki, gələcəm İlqar. Uşaqları da götürüb gələcəm. Dedi ki, bu qədər bəsdir. Uşaqlara yaxşı bax. Bir də mənə nəsə olsa özünüzü itirməyin. Mamaya denə ki, özünü itirməsin, möhkəm olsun. Uşaqlarla danışdı. Hər dəfə işdən gələndə, təlimə gedəndə onlara əsgər yeməyi verirdilər. O yeməyin içində balaca cemlər olurdu. Onları yemirdi, saxlayırdı, uşaqlar üçün gətirirdi. Uşaqlarla danışanda uşaqlar dedi ki, İlqar gələndə biz üçün o cemlərdən gətirərsən. Dedi, yaxşı gətirəm. Axırıncı danışımız bu oldu bizim İlqarla. Atası yazdırdı, Bayınqamaz şotundan gitdi. 6 aylıq Salyansk kazarmada. Türklər açan yeri idi. Hə, orada 6 aylı kurs eləyib, gizirlik işinə gidib, 94-dən dəqiq yadımda deyib. Buna hərbiyə bunun həvəsi var idi, çox da. Hələ gedən orada işlədi. İşləyən də 23 il qulluq elədi. Balam ev üzü görmədi, belə. Vətənə bağlı idi, tankist idi, tankı açıb töksün. Burada gələndə məzuniyyətə, vallahi hələ deyib uşağa zənglər gəlir, tankı necə açar, necə qoyaq. Buradan zəng eləməklə onları düzəldirdilər. Heç kim bacarmırdı da. Bu yaxınlarda Şahdağa bir təşkilatçı var, Mir Cəlal müəllim bizi aparıb. Uşaqlarını bir yerdə şəhid ailələrini. Hə, orada da sual verdi, bir də Müdafiə Nazirinin hərbiçi var idi, yaxınlaşdı mənə. Dedi, bu uşaq kimdir? Dedi, mənim oğlum. Aa, buna tankın ürəyi deyirlər. Hə, kitayı istəyirlər. O qədər tanka bağlı, açıb töksündə bütün çastları gəzərdi balam. Əl qabiliyyəti yaxşı, qüsursuz xidmətliyib balam. Mən onunla fəxriliyəm. O hiss eləyirdi, o ailədə də onlar 3 ay müharibəyə hazırlaşırdılar. Yəni o peşəsinə, rütbəsinə sadiq bir adam idi. O heç kəsə bildirmədi ki, açıq-açıq müharibə olacaq. Dedi, müharibə falan olan deyil, hərbi sirri qoruyub saxladı. Amma ki, belə mesajlar ötürdü də dolayısı yolla. Evdə həyat yoldaşına bir dəfə deməli bir dənə türk bayrağı alıb gətirmişdi. Hansısa bir bayram münasibəti ilə uşaqlara. Yoldaşı deyəndə ki, bəs burada biridir. Demişdi ki, o biri bayrağı da mənim üstümdə gələcək.
Və sonra kiçik qardaşımla da mütəmadi olaraq danışırdı, tez-tez danışırdı o müharibəyə hazırlaşan vaxtlarda. Onda da demişdi ki, bir də gördün, bayraq üstümdə gəldim evə, Vəfa mama ilə qalsın. Son sözün vəsiyyətini elə eləmişdi ki, Vəfa mama ilə qalsın. Yəni o bilirdi, onlar hiss eləyirlər də. Belə. Amma gülə-gülə getdi. O çox sürpərvər insan idi. Amma ki, görün necə haqsızlıq, ədalətsizlik olmuşdu ki, o artıq ondan bezmişdi. Generalımızın Polad Həşimovun ölümü də ona çox təsir eləmişdi. Onunla qismət olmuşdu, hərbi texnika aparmışdı, bir süfrədə oturmuşdu. Yemiş. O da çox yaxşı insan idi, o da çox ona təsir eləmişdi. Yəni, o cürə sürpərvər insan, istəyən ki, hər şey sülh yolu ilə həll olunsun, o müharibəyə gülə-gülə belə şirrəy yemişdi elə bir ki, getdi, bütün o BMP-nin heyətini də sağ çıxardı. Olan komandiri idi, BMP komandiri, heç kim orada, heç nə olmadı. Amma özü getdi, şəhid oldu. Yəni ki, çox ürəkli idi. O cür sürpərdən insan, amma müharibədə çox ürəkli. Yəni, haqsızlığa o dərəcədə o da dözmədi ki, getdi, yəni irəli verdi özün, şəhid oldu. Və bir şey deyim ki sizə, biz bu ermənilərin ədalətsizliyi ilə ailə olaraq qarşılaşmışıq. Necə? Mənim atam qərbi Azərbaycanlıdır, əsli. Oranın Kalinin rayonu. Yəni, oran bizim tarixi torpaqlarımızdır. Tarixi ədalətsizlik nəticəsində ermənilərin əllərini keçdi. Papam mənim oralıydı, atam. Yəni, o oradan çıxdı, gəldi 73-cü ildə. Napravleniyayla gəldi Gəncədə. Göndəriş ilə Gəncədə universiteti bitirib Xaçmaza gəldi. Amma yenə də o torpaqları istəyirdi. Sonradan əmrlərim mənim qaçqın düşdü. Deyirdi ki, mənim atamın qəbri qalıb orada, ermənilərin ayağının altında, bilinmir necə olacaq. O da torpağına, vətəninə çox bağlı insan idi. Yəni, biz bu erməni ədalətsizliyi ilə İlqa, biz ailəmiz belə əvvəldən də qarşılaşmışdıq. O da ona çox təsir etmişdi ki, belə müharibəyə gülə-gülə getdi. Və bilirdi ki, qələbə də bizimlə olacaq, ədalət bizimlədir. Çünki müharibə ədalət yolunda gedəndə, müharibədə bir tərəf ədalətli olanda o hər zaman qalib gəlir, gec və ya tez. Və şəhidlərimizin, qəhrəmanlarımızın sayəsində. Şəhid olmağa da evə gəldi o bir gündür, sonra Bakıya gitti, 5 gün olmadı. Sonra gəldi, gəlib elə stolu vəzətmişik. Oturmağına buna zəng yarım, amma mən getməliyim. Nə demədi müharibə, nə isə? Mama, mən buraxan adama evə cavab verdi, mən gedməliyim. Gedən əli ailəsini töküb gəncəyə, aka maşınına gidib. Oradan da düşüb tanka minib. Həmən günü, 27-ci günü, prezidentimiz də deyir, tarixə düşəsi gündür. Allah dövlətimizi qorusun yenə. Bir də yolda həyat yoldaşına danışır, sonra da girib müharibəyə, saat 3-ün yarısı, sonra axıda rəhmətə gidir, neytralda qalıb saat. Ayın 4-ünə qədər bu, neydi? Həmən günü də rəhmətə gidib. Xoda tam sevilir, bizə deməyiblər. Sonra Müdafiə Nazirliyinə getdik. Axtarışsa, dedi, ön cəbhədə vuruşur. Girmək mümkün deyil idi ermənilərlə. Tərtər istiqamət Soqovuşan üzərində olub müharibə. Erməniyə turş gəlib. Tankist olub, tankını gidib, orada minamiyyot partilib. Necə? Bələ bu cürə balam qalıb neytralda. 4-ündə gözünə götürüblər. Hüseynli İlqar. İlqar Sıqovşan istiqamətində şəhid olub. Ayın 3-ü idi. Biz ayın 30-unda Gəncədən çıxdıq, gəldik. Uca daşkəsəni vururdular. Atamla qaynım gəlib bizi götürdü, gətirdi. Ayın 3-ü idi. Uşaqları yatızdırdım. Yatızdıran vaxtı televizorda işitdim ki, Gəncəni vurdular. Dedim, İlqar bir dəqiqə zəng eləyəcək ki, Gəncədən çıxmısınız mı? Elə həmin, bəlkə də heç bir-iki dəqiqə çəkmədi, telefona zəng gəldi ki, İlqar şəhid olub. İlqarı gətirməyə özüm getdim Bərdəyə. Ona söz vermişdim ki, gələcəm arxanca. Qaydanda da təcil yardımda. İlqarla bərabər yolu mən gəldim. Çox danışdım İlqana, çox danışdım, amma heç cavab vermədi mənə. İlqar minamiyyotdan qəlbə yaraları alıb, şəhid olub. Neytral ərazidə qaldığına görə o 27-ci günü şəhid olub İlqar, gün orta 3-ün yarısında. Neytraldan İlqarı ayın 3-ündə götürüblər. Yeah.
Deməli, o əskərliyi bitirdikdən sonra kurslar var idi, kurslara yazıldı, gezirlik kursları Salyan kazanmasında ora yazıldı, oranı fərqlənmək ilə bitirdi və ondan sonra getdi, gezir rütbəsində başladı çalışmağa. Amma işinə çox bağlandı, işlədikcə işini daha çox sevdi və bağlandı. İlqar, deməli, su qovuşan istiqamətində 27 sentyabr günündə çox həlledici, ağır bir döyüşləri idi onlar, yəni düşmənin müdafiəsi xəttini qırmaq. Və həmin bizim eşitdiyimizə görə, bildiyimizə görə o 3 günü də daha çox şəhid olub. Çünki həlledici döyüşləri idi onlar, o həmin günü şəhid olub su qovuşan istiqamətində. Və qismətə taliyə bax ki, o Tərtərdə əskərliyi də olub. Əskərliyi orada keçib, 4 il yarım o vaxtda çox gərgin vaxtlar idi. Yəni, Azərbaycan təzə müvəqqəti sülh imzalamışdı Ermənistanla. Yəni, çox çətin keçib onun əskərliyi də. 4 il 8 ay idi deyəsən. Hə, 4 il 8 ay. Amma qismət o vaxtda orada şəhid olmadı. Amma gəldi neçə il sonra həmin istiqamətdə getdi, şəhid oldu. Bir hərbiçi olaraq. O pensiya yaşı çatmışdı, 3 illi müqaviləsini uzatdı. Və yeni onun iş yoldaşları, ailələri ilə gəlmişdi. Hər dəfə biz yeni bir şey öyrənirik. Çünki o bizim yanımızdan daha çox iş yoldaşlarının yanında olub. Belə şəxsi xüsusiyyətlərini onlar daha çox bilirlər də. Dedilər ki, o çox yerdə deyirmiş ki, bizə şəhidlik qismət olmadı, biz şəhid olmadıq. Arzusu idi şəhid olmaq. Allah da arzusunu çatdırdı. Belə. İlqarı bizə unutdurmurlar. İlqar Nihtarlıda qalmışdı. Onun iş yoldaşı, onun qardaşı, biz bilmirdik onun Nihtarlıda olmağını. İş yoldaşının qardaşı onu hospitalda gəzdi. Yəni, çox bizə dayaq, dəstək oldular. O da İlqarın qazandığı, hörmətin İlqarın qazandığı, deməli, diqqətin nəticəsi idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məqamları uca olsun, onların yeri cənnətdir. Həmişə təzə-təzə daha doğrusu bu hadisələr baş verəndə, mən İlqar üçün hevsilənəndə mənim kiçik qardaşım namaz qılandı. Yəni, biz də sonradan bu şəhidliyi məqamının belə uca olmasını sonradan bildik. Kiçik qardaşım hevsilənəndə İlqar üçün, niyə İlqar belə oldu deyəndə deyirdi ki, sən özün üçün hevsilən. O ən şərəfli elminə getdi, dedi. Biz bilmirik, dedi, necə gedəcək, necə dünyamızı dəyişəcək. Amma o, dedi, ən şərəfli ölümlə getdi. Şəhidli məqamını ocaldı. Nur içində yatsın bütün şəhidlərimiz. Xəbəri biz elə yaralı da idilər. Biz əllərin ayı neçəsidir. Şeydir, nə bilim, bütün xudaq bilirdi. Şəhid olmağa hələ demədilər. Yaralıdır. Bir də bilim, hay-haray çıxdı. Qızım gəldi ki, mama, bəs İlqar yaralanıb, İlqara qan lazımdır. Məni qoymadı, ikisi qonşunun maşınına minib. Yoldaşına baldızı, minin maşına getdilər. Getdilər ki, biri qayıtdı, vayinkomata deyiblər, qaçmaz. Deyib ki, yox, bizim xəbərimiz yoxdur. Tezdən də gidiblər Yevlaxa. Gidiblər Yevlaxa, görüb, axır, DNK analizi verirlər, bacı qardaş, Aybənizlə, Ceyhun. Verib hələ orada, axır, çıxıb gəldilər. Yenə də boyun çəkmədi ki, mama, heç nə olmayır, sən hazır ol, sən hazır ol. Belə bu cürə. Belə bildik, hələ ayın 9-u. Gez torpağa tapşırıldı. O qədər ürəyə yumuşaq insan idi ki, adi həkimdən, iynədən çox qorxurdu. Həkimi gedəndə məni özünə aparırdı ki, bəs gəl də gəl, tək gedməyim. Təzə vaxtları çox pis olurdum ki, o yaralı vəziyyətdə o ermənilərin əlinə düşdü. Nə bilim, onu çox mu incitdilər? Çox mu əziyyət çəkdi? Çox istəyərdim, o qədər müharibə gülə-gülə getdi ki, istəyərdim ki, o axıra kim qalsın, axıra kim iştirak eləsin. Özü demişdi, bu gedişin gəlişi yoxdur. Yəni ki, mən sağ qayıtmayacam. Amma yəni ki, istəyərək getmişdi, gülə-gülə getmişdi. Çox istəyərdim ki, o bir neçə gün müharibədə iştirak eləsin. Qismətinə ilk gün şəhid oldu. Müharibənin ilk günü, ilk müdafiə xəttinin yarılmasında çox qəhrəmancasına iştirak eləyib. Onun yanında olan dostları deyir, iş yoldaşları deyir ki, İlqar bizə o qədər
təsəlli verdi ki, qorxmayın, hər şey yaxşı olacaq, narahat olmayın. İlqar sağollaşmağa gəlmişdi, yəni bildirmədi də bizə, sona kim bildirmədi ki, müharibəyə gedir. Sifrədə oturmuşduq, Leyla da həmin gün, Leyla xəstədir bizdə, yəni autizm də ağır formada əqli gerili ilə paralel gedir. İlqarın bir dənə o sözü mənim yadımda qaldı ki, dedi ki, Leyla sakitləşib dedi. Həmin gün Leyla doğrudan elə bir ki, İlqarı sakitləmək üçün nəyəsə, digər günlər aktiv olurdu, amma həmin gün çox sakit idi. Baxdı Leyla'yı dedi, sakitləşib dedi. Mənə yəni təsəlli verən bir şey də oldu ki, yəni yaran getmədi də xəstə uşağımdan. Həmin günü çox rahat idi Leyla. Həm bir də o yol boyu biz bir yerdə gəldik, yəni ancaq ermənilərdən, ermənilərin necə şərəfsiz, özür istəyirəm, millət olmaqlarından danışdı. Sonra aprel döyüşlərindən danışdı ki, bir neçə zirvə alınıb, amma onu da deyirlər ki, nədir ki o? Deyirdi ki, ağacda bir meyvəni dərmək üçün ya budağın əyinə yüksək ağaca çıxmalısan. O ki, qaldı düşmən əlindən bir posta alırsan. Belə. Ancaq ermənilərin nifrətindən danışdı. Və o onu ürəkləndirib. Mən Hüseynli İlqarın oğlu Hüseynlə sənə atamla qürur duyuram, atamı sevirəm. Yaxşı əskərlikdə işləyib. Yadımdadır ki, o bizi gəzdirirdi, işdən gələndə istədiyimizi alırdı. Və bir dəfə iş yerinə aparmışdı bizi. İstəyirəm ki, atamı görüm. Görmüşəm ki, o mənim maşınımda gəzdirmişdi. Sonra yuxuda görmüşdüm ki, dağlarla gəzdirmişdi. Dağlarla gedmişdik. Çox yaxşı, mehriban. Ailəsinə qarşı çox yaxşı idi. Uşaqlarına qarşı çox yaxşı idi. Ailəsini çox sevirdi. İş yoldaşlarına çox yaxşı, əskərlərinə. Əskərlər indi də İlqarı zəng eləyirlər, gəlirlər, məzarını ziyarət eləyirlər, ailəsini ziyarət eləyirlər. Deyir, biz inanmazdıq ki, İlqar şəhid olar. İş yoldaşlarına axırıncı dəfə sentyabr ayında bir yerdə oturub söhbət elədik, bir neçə ailə, biz bir-birimizin əlaqəmiz var idi, gedirdik, təlimlərdə olanda bir yerdə qalırdı. Uşaqlarla bir yerdə oturub söhbət edirdi, onlara dedi ki, bizdən sonra gələn hərbiçilər şəhid olacaqlar, müharibə görəcəklər. Mən dedi, 23 il işlədim, müharibə görmədim, şəhidlik mənə qismət olmadı. İstəmirəm, dedi. Yəni, bu qədər vaxtı işləmişəm, istəmirəm, dedi, gedim evdə ona oturub televizordan mən müharibəni izləyim. Mən müharibədə iştirak eləmək istəyirəm. İlqarın vaxtı çatmışdı, şey, müqaviləsini o dəfələrlə artırmışdı. Axırıncı o müqaviləsinin də vaxtı çatmışdı. Yəni ki, o qədər arzulayırdı ki, şəhid deyib. İlqar barəsində başqa nə deyə bilərəm? Yəni, hər yerdə onu deyirəm, yenə də deyəcəm, o kişi kimi yaşadı, kişi kimi də dünyasını dəyişdi. Heç bir insan onun barəsində, yəni qardaşım da deyə demirəm, məndə bir xüsusiyyət var ki, əgər insanın qardaşım da olsa, gözünün içi də olsa, səhv cəhəti varsa, özüm də onların içində deyirəm. Amma İlqar barəsində heç kim vaxta kimi, heç kəs demədi ki, İlqar kiməsə nəsə bir pisliyi deyib, nəsə bir mənfi cəhəti olub, ancaq onun yaxşılıqlarını deyirlər. O iş yerində iş yoldaşlarına qardaş oldu, əskərlərinə isə bir ata kimi oldu. Yəni, onun əskərləri indi də bizim o olmasa da əlaqə saxlayırlar, gəlirlər iş yoldaşları da həmçinin. Yəni, əlaqəni itirmirlər. Mənim atamın adı İlqardı. Mən şəhid demək istəyirəm. Mənim atam qəhrəmandır, mən də onun övrətdiyəm. Vətənimin göyləndə mən də onun qanadıyam, davam edən həyatıyam. Mən atamı sevirəm, mən atamı qürur duyuram.
O həmişə işdən gələndə hər şey alırdı. Mənim atam əskər olub. Mən atamı görmək istəyirəm. Hər dəfə də gülürdü, hər dəfə də deyirdi ki, təzə ev tapmışam, gəl gedək sənə aparım, bax evin şəraitinə. Həmişə də eyni yuxunu görürəm, təzə ev tapır, özü Gəncə şəhərində, yuxularımı da ancaq Gəncə şəhərində görürəm. Gəl gedək evə bax, veşlərinizi hazırlayın, gəlirəm aparmağa. Amma axır vaxtları yuxuda görürəm, amma yuxunu yadına sala bilmirəm. Yəni, mən hələ yenə də İlqarı gözləyirəm. Elə bilirəm, Gəncədədir. İlqarın oğlu şeyində, o da deyir, nənə, mən İlqarı Gəncədən gözləyirəm. Ancaq belə də nə yiyən yeməyi, nə heç nə açlaşmıram. Sağ olsun icra hakimiyyətimiz bizi. Bir il çıxmadım bayır bucağı, tədbirlərə, mərasimlərə, qəbir üstlərinə təklif elədi, bizi o qapanmadan qotardı. Bəli, bu cür, bəli, yenə də yoxluğunu hiss eləmirəm. Yenə icramız sağ olsun, bizi qapanmadan qotardı, hər tədbirə çağırdı, alışdırdı bizi, onun yoxluğunu bizə hiss etdirmədi. Hər bayramlarda, mərasimdə də bizimlə birgə bizi darıxmağa qoymadı. Elnur Rızayev. Bəli. Dövlətimiz də sağ olsun, prezidentimiz də sağ olsun. Yenə biz fəxirli anarıq. Mən İlqarına fəxirləyirəm, bala. O bizim fəxrimizdir, balaların fəxridir. Balalar da onun kimi xeyirli olsun. Onu başında uca eləsin ki, İlqarın belə yaxşı evladları var, 5 nöxuyurlar, hamısı Rus sektorunda, 2-ci sinifdə. Ondan sonra həyat dayanıb. Bizim həyatımız 2020-də dayandı. Heç nə demə. Nəsə ala bilmirəm, heç nəyin ləzzətini ala bilmirəm. Bayramlar gəlir, toylar olur qohumlarımızda. Heç nəyə mənim üçün mənası qalmayıb. Çox istəyirdi. Çox istəyirdi ki, uşaqların kiçik toyunu eləsin. Hətta iş yoldaşlarının toya çağıracaq adamların hamısının adını yazmışdı. Hamısını. O da neytralda qalanda onun üstündən götürmüşlər, hər şeyi, telefonunu götürmüşlər. Bütün sənədlərini götürmüşlər, hər şeyi götürmüşlər. Bizə bircə maşının açarını verdilər. Onda da qan izləri var. Çox darıxırım, çox, uşaqlar çox darıxır. O qədər. Mən uşaqlara heç bir şəhid haqqında, ya atası haqqında heç nə öyrədə bilmirəm. Ağlayırlar, pis olurlar. Gecə yuxuda ata deyib qışqırıb oyanırlar. Elə bilirlər, ataların nə vaxtsa gələcək. İstəyərdim, heç gitməsin. Əvvəl atası günü deyirdim, İlqar deyərsən, belə də analiz verməyə gedirdi. Atası qışqırdı üstümə, axır işləməlidir. Mənə dedi ki, bu işləməlidir, demək ilə qoy analizləri yaxşı çıxsınsa. Hələ belə, indi İlqarla belə çox yaxşı olub İlqarla həyatımız, günümüz, güzarın, hamısını əl atardım. Hamısını əl atardım. Yer almışdım onun üçün. Hə, onda artizan eləyəcəm deyim, ama gəlib ev tikəcəm, səni də alaram yanına. Sənə yaşayacağım, mən uşaqları da alırım, amma mən səhv çox şirin. Atası yoxdur. Hə, bu arzular var idi, gəlsin. Bütün evlərim, amma deyə evlərə əl vurma. Biraz yaşar fondum deyə, alt mərtəbəndə remont elədik. Dedim, amma gəlib ayağı altına spiral qoyacağım, amma bütün evləri remont edəcəm. Bu arzuları var idi, uşaqları şirinliyin dada bilmədi. 3-4-cü yaşa girmiş, özü şəhid oldu İlqar. Bunu demək istəyərdim da, yəni qəbrin oruna da olsun. Allah cənnətdə giləsin, balalarına Allah kömək, ona həyat yoldaşına Allah ömür versin ki, o xəstə balaya iki evladın nazını çəkir. Mən indi qocayam, 69 yaş var, mayı onu. Ancaq ki, nəsə də ola bilərdi, ancaq ona Allah can sağlığı versin, həyat yoldaşına.
İstəyərəm onun adı hansısa bir idarəyə verilsin, adı digər şəhidlərimiz kimi əbədiləşdirilsin. Yəni unudulmasınlar da. Deyirlər ki, şəhidlər unudulanda ölürlər. Unudulmasınlar. Sağ olsun siz də. Yenə də deyirəm, unutdurmursunuz onları, çəkilişlər eləyirsiniz. Bir də evladları adına layiq. İnşallah o da olacaq, adına layiq böyüsünlər.